Salam, hörmətli tamaşaçılarımız, xoş gördük sizi 24 News xəbər portalının nəzdində fəaliyyət göstərən 24 News internet televiziyasının efirində. Beləliklə, bugündən etibarən bizim hər həftə içində yeni bir proqramımız olacaq və yeni bir proqramla sizlərin görüşünə gələcək. Proqramımızda müxtəlif mövzularımız olacaq, elə bugün də proqramımızın bir mövzusu var və bu mövzu ətrafında müzakirələrimiz olacaqdır. Mən ilk öncə istəyirəm qonaqlar sizə təqdim edirəm. Əli Babayev, Gürcüstan Azərbaycanlıları Milli Konqresinin sədri. Xoş gəlsiniz, Əli müəllim. Nərgiz Həliyeva, Azərbaycanlıları Mədəniyyət Mərkəzinin Gənclər Şöbəsinin rəhbəri. Xoş gəlibsiniz. Xoş gəldik. İnkişaf və Təhsil Mərkəzinin rəhbəri Emin Əhmədov. Hər biriniz xoş gəlibsiniz, hər birinizi salamlayırıq. Bizim bugün mövzumuz ümumiyyətlə QHT-lərlə bağlıdır, qeyri-hökumət təşkilatlarından bağlıdır ki, qeyri-hökumət təşkilatları biz bilirik ki, tamaşaçılarımıza da məlumat verək, Gürcüstanda 100-dən artıq azərbaycanlıların qeyri-hökumət təşkilatları rəsmi olaraq dövlətdən, qeydiyyatdan keçiblər. Təbii, bugün onların fəaliyyətində biz sizlə müzakirə edəcəyik. İlk öncə istəyərdim, onu da əvvəlcədən qeyd edəyim ki, yəni, sualı verəndə hər üçünüz istədiyiniz vaxt cavab verə bilərsiniz. Yəni, mən tək-tək sizə sual verməyəcəm. Ümumiyyətlə, QHT-lərin qeyri-hökumət təşkilatlarının cəmiyyətdə rolu və faydası, yəni varsa cəmiyyətdə necə rol göstərir, necə bir faydası dəyə bilər və ya dəyir? Bax, bu mövzuda istəyərdim bir cavab verəsiniz. Başlayıq. Nərgiz başlasın. Təbii ki, mən sizi salamlayıram və verilişinizə, ümumiyyətlə yeni yaranmış televiziyanıza uğurlar arzu edirəm. Həqiqətən də cəmiyyətdə bizim bölgədə çox vacib bir şeydir belə bir saytın, belə bir informasiya mərkəzinin açılması. Qeyri-hökumət təşkilatlarının təbii ki, cəmiyyətdə, ölkədə çox böyük rolu var. Dünyada qəbul olmuş bir sektordur. Vətəndaş cəmiyyətinin inkişafı istiqamətində, gənclərin istiqamətində və müəyyən layihələr həyata keçirən qeyri-hökumət sektoru, qeyri-hökumət təşkilatları vətəndaşların ölkənin ictimai-siyasi həyatında hətta rol oynayır və vətəndaşları fəallaşdırır. Vətəndaşlar qeyri-hökumət sektorunda təmsil olunaraq eyni zamanda öz hüquqlarını müdafiə edə bilirlər, öz mədəniyyətlərinə, müəyyən xalqların mədəniyyətlərinə aid müəyyən layihələr həyata keçirə bilirlər, yaşadığı ölkələrdə təmsil edə bilirlər, gənclərin inkişafı istiqamətində müəyyən layihələr həyata keçirilir və yeri gəldikdə eyni zamanda ölkənin siyasi haradasa mənzərəsində də, arenasında da bəli, öz töhfələrini, öz tövsiyələrini verə bilirlər və haradasa qərar verici bir obraz kimi çıxış edə bilirlər. Yəni, qeyri-hökumət sektorunun fəaliyyətini bir balaca bir şey eləmək olmaz, qiymətləndirmək olmaz. Bu, hər ölkələrdə belədir. Və təbii ki, bizim regionda da, Gürcüstanda da qeyri-hökumət sektoruna çox böyük önəm verilir. Qeyri-hökumət sektoru ölkə üzrə müəyyən layihələrə dəstəklər, qrantların ayrılması istər yerli, istər xarici fondlar tərəfindən müəyyən layihələrə dəstək həyata keçirilir. Və təbii ki, regionda fəaliyyət göstərən təşkilatlar, hasılar ki, azərbaycanlıların, var azərbaycanlıları öz ətrafında birləşdirən təşkilatlar və ümumi təşkilatlar, hasılar ki, Gürcüstanda fəaliyyət göstərir. Təbii ki, onların bir sıra təşkilatlar aktiv fəaliyyətdədir, bəziləri pasiv fəaliyyətdədir. Biz onu aktivlik məsələsinə də gələcəyik. Biz sadəcə QHT-lərin, qeyri-hökumət təşkilatlarının cəmiyyətdəki rolu və faydasını sual verdik. Məlum, sizin də fikrinizi alalım. Mən əlbəttə ki, razıyam bu teori ilə Nərgiz xanım dedi, amma Gürcüstana baxanda qeyri-hökumət təşkilatları elə Gürcüstanda yaşayan azərbaycanlıların cəmiyyətlərinin arasında bölünür. Bir neçə qrupaya bölünür. Biridir ki, əsas Gürcüstanın beynəlxalq təşkilatlar tərəfindən uca demək olar ki, ekspert də olardı, qrantlarlı da onları götürür, öz fəaliyyətlərində bir 3-4 belə qrupa var, hansı ki, əsas olarla işləyir. Sorosdur, Evraziyan fondudur, özgə-özgədir. Ancaq var qrupa, hansı ki, Azərbaycanlılar, hansı ki, nə tör deyim, bütün milli azlıların belə cəmiyyəti var, Mnoqa Nasionalni Gruziya, Arnold Stepanyanın
patronajla onlar fəaliyyət göstərəcək. Bu mövzulara gələcək. Hə, o da var. Biri var ki, cəmiyyətlər doğrudan da hansı ki, Gürcüstanda azərbaycanlıların inteqrasiyasından məşğuldur. Bəli, belə onu deyim ki, müəllim, qeyri-hökumət təşkilatları doğrudan cəmiyyət üçün lazımdırmı? Əlbəttə ki, lazımdır. O cəmiyyət öz fəaliyyətinlə gərək bildirək ki, o vacibdir millətə, yoxsa yox. Bax bununla. Çox sağ olun. Mənim sizin də fikrinizi alardım. İlk öncə sizlərə də uğurlar arzu edirəm. Deməli, qeyri-hökumət təşkilatları rolu bugün bizim ictimaiyyətdə çox vacibdir və rolu böyükdür. Ümumiyyətcə götürəndə qeyri-hökumət təşkilatları harada problem var, orada çalışır. Çünki hər hansı bir layihə, hər hansı bir fəaliyyət həyata keçirilirsə, onu ilk öncə onun problem tərəfi araşdırılır. Əgər problem varsa, deməli, qeyri-hökumət təşkilatının orada rolu var. Hər hansı bir sektorda, deyim, yaxud hər hansı bir fəaliyyətdə orada, belə deyim, problem yoxdursa da, orada deməli ki, qeyri-hökumət təşkilatının o qədər fəaliyyəti geniş olmayacaqdır. Buna görə də bugün hal-hazırda bizim elə istər regionda, istər dövlətdə, yəni biz əsasən gənclərlə işləyirik, yəni gənclərin çoxlu problemləri var. İstər ümumiyyətcə ictimai inkişafı ilə bağlı təsirli, idmanı, sağlamlıq və s. mədəniyyət sahəsində, yəni bunların hamısında bizim ehtiyaclarımız böyükdür. Buna görə də bugün bəlkə də sonrakı illərdən daha çox hal-hazırda bizim ehtiyac qeyri-hökumət təşkilatına çoxdur. O zaman keçək. İkinci sualımız belə olacaq. Ümumiyyətlə, bizim Gürcüstanda olan bu dediyi bayaqçı sıraladıq. 100-dən artıq ki, QHT qeyri-hökumət təşkilatı qeydiyyatdan keçiblər. Amma bugün onlar üzdə, mən belə görürəm ki, çox az bir hissəsi görünür. Sizcə bunun səbəbləri nədəndir, nədən irəli gəlir? Niyə yoxdurlar? Qeydiyyatdan keçiblər, amma yoxdurlar. Adları var, özləri yoxdur, belə deyim. Mən istərdim deyəm ki, biz 1-ci 2001-ci ildən Gürcüstan mənim vətənimdir, cəmiyyəti qeydiyyatdan keçirdik. O qədər siz bilirsiniz ki, Şivarnadzenin devri idi. Biz onda bütün Gürcüstanın hər bir kəndini gəzdik, onların problemalarını öyrəndik. O qədər əsas bizim millətin əsas torpaq probleması idi. Gürcü dilini bilməməyə görə çox azərbaycanlı, elə Gürcüstan üzrə çoxları torpaqsız qaldılar. O vədə ki, kinovniklərin əlindən. Özə bu kinovnikləri demək ki, dəstəklən olan o vədə bizim azərbaycanların tərəfindən oldu. Elə də Marina oldu, Qardabandı, Tumanisti, Bolinisti, bu səkə torpaqların əsas bütün o vədə ki, kinovniklərin əlindədir. Bugünkü gənclər ailə qurmaqdan ötürü də bugün torpaq problemidir. Gərək alaq torpağı. Bu problemlə məşğul olduq. 2008-ci ildə biz fikrə gəldik ki, bir dənə birlik yaradaq. Birlikdə Gürcüstan Azərbaycanın Konqresi yarandı. 2002 ildə bu çox böyük fəaliyyət göstərdi bu Konqres. Amma o vədəki keçmiş hökumətin azərbaycanlıların əlinlə demək olar ki, hər tərəf terror aksiyası keçirdilər, əlimizdən aldılar bu Konqresi. Konqresin də rəhbərin o vədə ki, qubernatorun müavini olubdur, bu səkə o fəaliyyət göstərəcək. Biz sonra fikir elədik ki, yaradıydık Gürcüstan-Azərbaycan Milli Konqresi. Mövzu istəyirəm, məllim. O adda əgər qeydiyyatdan keçmişdirsə, ikinci təşkilat necə keçə bilər? Biz orada milli artırdıq, Milli Konqresdir, indi bizi fəaliyyət göstərəcək. Birinci gündən biz elə o vədəki həkimiyyətin apardığı siyasatını biz millətimizə görə apardığı siyasatı biz bəyənmirdik. İndiki hakimiyyətdə də biz fəaliyyət göstərəcəyik. Ona baxmaq ki, Gürcüstanda azərbaycanlıların o terroru yoxdur, o biznesi demək olar ki, pis vəziyyətə salmışdılar, insan hüquqları tapdalanırdı, nəlim, torpaqlarını əlindən alırdılar. Çox-çox... Yəni, sizin kongres bu problemlərdən... Bu problemlərdən biz bugün də məşğuluq. Biz çox
bütün Gürcistan üzrə, Abxaziya, Acara'dan başlanmış, Suqdididan başlanmış, harada bir Azərbaycanlı yaşayır, hamısı biz qeyd almışıq, onlarla da münasibətimiz var, onların nə problemaları var, onlarla biz məşğul oluruq. Bundan sonra bizim əsas, demək olar ki, məsləhətimiz odur ki, Gürcü-Azərbaycan münasibətindən ötürü biz əlimizdən gedən çox işlər aparırıq. Qaxı, Zakatala, Bələkən zonasında orada Gürcülər bilirsiniz, 15 minlərdən artıq Gürcü yaşayır. Onlardan da Gürcüstanda helolor, qeyri-hökumət təşkilatları, hansı ki, dezinformasiya Gürcü ictimaiyyətinə çatdırırlar. Orada Gürcü məktəbləri yoxdur, orada kiseyi incidirlər, orada torpaqları, orada milləti adını dəyişirlər, belə eləyirlər. Oradan belədir mən. Yox, biz burada var elə təşkilatlar, Gürcüstanda hansı ki, Azərbaycan-Gürcüstan münasibətinə nəsə də zid proseslər yaratmaq istəyirlər. Amma biz gedirik Qaxada, Beləkənada, Zakataliyada gedib orada Gürcü ictimaiyyətindən görüşürük. Gəlib Tiflisdə pres konferensiya keçiririk. Gürcü ictimaiyyətinə Gürcü dilində biz izah edirik ki, Gürcüstan-Azərbaycan münasibətinə heç kim zaral vuranmaz. Onun üçün bu bir iki bir strateji ölkədir, qonşu ölkədir. Bu bir-birinə vacib lazımdır. Əlbət ki, biz əsas Gürcü ictimaiyyətində də qaldırırıq bizim Gürcüstanda olan Azərbaycanların problemaları. Probleması da nədir? Təhsildir, mədəniyyətdir. Siz bilirsiniz, mədəniyyət teatrımız nə gündədir. Məqsulları bizim proqramlarımız olacaq. Bəli, bu problemaları biz həməşə, həməşə biz bunu Gürcü ictimaiyyətinə çatdırırıq ki, bizim Gürcüstanda yaşayan Azərbaycanların nə problemaları var. Əlbət ki, biz çox yaxşı münasibətimiz var yerli munisipalitetlərlə, merlərlə. Orada olan problemalarını, çoxlarını biz bugünkü hakimiyyətin yerli orqanlarından bu münasibəti biz elə yaratmışıq ki, olan problemalarında həll yolunu biz axtarırıq. Çox sağ olun mənim. Mənim sizdən istəyərdik, bugünkü günü sizin təşkilatın fəaliyyətindən bağlı bir ki, məlumat tamaşaçılarımıza da. Qısaca deyim ki, yəni artıq 2 ilə yaxın fəaliyyətdəyik və ilkin etapda fəaliyyətimiz biraz zəif oldu. Çünki təşkilat yeni idi, yeni yaranmış təşkilatı hər hansı bir layihələr həyata keçirmək bir az çətin olur. Hal-hazırda mərkəzdə bildiyiniz kimi 200-dən artıq gənc təhsil alır, idman sahəsində, eyni zamanda təhsil sahəsində müxtəlif kurslar fəaliyyət göstərir. Eyni zamanda elə bir neçə gün öncə Borjomidə biz Marnioli, Tbilisi və Borjomi təşkilatları bir araya gəldi və 17 qurum olmaqla 8 təşkilat və 9 müxtəlif gənclər klubları memorandum imzaladıq. Hansı ki, bu memorandum əsasında biz belə deyim, əməkdaşlıq memorandumudur ki, yaxın vaxtlarda müxtəlif gənclərimizin inkişafı üçün müxtəlif yeni layihələr həyata keçirəcəyik, əməkdaşlıqlar olunacaqdır. Bizim istədiyimiz bütün Kvema Kartli əhatə eləməkdir. Tək bayaq qeyd olundu ki, Marnioli-də 100-dən artıq təşkilat qeydiyyatı alınıb, amma hal-hazırda fəaliyyətdə olan çox az sayda təşkilat var. Bu da yetərincə deyil, çünki gənclərimizin problemləri çoxdur istənilən bir sahədə. Ona görə də regionlarımızda daha çox problemlər var, kəndlərdə daha çox problemlər var. Elə Bolnisi, Dmanisi, Qardabani və s. gənclərlə hamısınla işləmək əsas məqsədimizdir ki, bütün Kvema Kartli əhatə eləyək təşkilat olaraq. Yəni, yaxın gələcəkdə bunlarla bağlı hal-hazırda yəni, yaxından işləyirik. Nərgiz xanım, istəyərdik sizlə deyəsiniz. Ümumiyyətlə, mədəniyyət mərkəzində olduğunuz dövrdə, fəaliyyətiniz dövrdə hansı xüsusən işlərə üstünlük vermişsiniz və bugün müstəqil olaraq hansı fəaliyyətlər göstərirsiniz? Buyurun. Təbii ki, mədəniyyət mərkəzinin fəaliyyəti haqqında uzun-uzun danışmaq olar. Çünki fəaliyyət 13-14 ilə dayanır. Mədəniyyət sahəsində, gənclərin inkişafı sahəsində, kütləvi informasiya vasitələrinə dəstək olan inkişafı istiqamətində, təhsil sahəsində bir çox geniş miqyaslı layihələr həyata keçirildi. Siz az öncə sual verdiniz ki, nədən bu təşkilatların bir zamanlar çoxaldı. Bir zamanlar, bilirsiniz, mən bir şey aydınlıq getirmək istəyirəm ki, Gürcüstanda
haqqında düzdür dəyərli müəllim. QHT sektoru demək olar ki bir neçə istiqamətə ayrılır. Milli azlıqlarla işləyən QHT-lər və eyni zamanda Gürcüstanın daxili problemlərinə və yaxud da Avropa ya inteqrasiya istiqamətinə daha çox üstünlük verən təşkilatlar, xarici fondlardan qrantlar qazanan təşkilatlar. Təbii ki, bu qrantlardan hər kəs yararlana bilər, hər kəs istifadə edə bilər və diaspor lobiçiliyi ilə məşğul olan təşkilatlar. Mən bunu altından çizərək vurğulamaq istəyirəm ki, biz burada diaspora deyilik. Lakin yəni istiqamət olaraq istəyirəm ki, aydınlıq gətirək tamaşaçılara. O zamanlar təbii ki, müəyyən şəkildə Azərbaycançılığın təbliğatı ilə bağlı, Azərbaycan həqiqətlərinin yayılması ilə bağlı, buradakı Azərbaycanlıların cəmiyyət inteqrasiyası ilə bağlı müəyyən qrantlar ayrılırdı, müəyyən dəstək var idi və onda təşkilatların yaranma buntu yaşandı. Bu hardasa 2007-2013-cü illərə təsadüf elədi və demək olar ki, hər ay bir dənə təşkilat yaranırdı və bugünkü günü 300-ə yaxın məndə olan məlumata görə təşkilat var ümumilikdə. Təbii ki, hamısı fəaliyyət göstərmir, amma bilirsiniz, hər yeni yaranan təşkilat cəmiyyətin inkişafına xidmət edir. Əgər o təşkilatların ən azından bir 70%, 50% işləsəydi, həqiqətən də bizim problemlərimiz bu qədər olmazdı. Lakin o təşkilatın fəaliyyətini nə dayandırdı? Eyni zamanda mədəniyyət mərkəzi də daxil olmaqla. Siz, bizim işimiz könüllülük tələb eləyir. Təbii ki, insanın içində cəmiyyətə yararlı olma həvəsi yoxdursa, sən heç bir zaman ictimaiçi ola bilməzsən. Burada biznes deyil, maddi maraqlar öndə getməməlidir. Təbii ki, müəyyən dövrü sən könüllülük prinsipi əsasında müəyyən işlər görə bilirsən. Amma daha geniş miqyaslı layihələrə də keçirmək üçün təbii ki, maliyyə dəstəyi lazımdır. Abi, sözünüzə qüvvət. Sizin bugün maliyyə olmadığı halda da müstəqil fəaliyyət göstərirsiniz. Bəs niyə o qeyri-hökumət təşkilatları, mərkəzlər, qrantlar ayrıldığı zamandan fəaliyyət də dayandı? Bu könüllülük ən azı bir müddət niyə davam etməli? Bilirsiniz, hər cəmiyyətin və hər peşənin necə deyim sizə, o peşəyə aid olan insanlar var, yəni onun üçün yaranmış insanlar var, xüsusi istedadı olan və həqiqətən də o işdən başı çıxan və o işi istəyən, könüllü olan, hası ki, həqiqətən də cəmi qəlbdən istəyir cəmiyyətə haradasa faydalı olsun və var o işdən haradasa başqa bir şeylər gütmək. Əslində, bu period haradakı maliyyə dəstəyə ayrılmadı, haradakı dəstək az oldu, çox yerinə düşdü və sanki bu ələkdən keçirildi bu işlər və kim həqiqətən də könüldən hər hansı bir işlər görmək istəyirsə qaldı, kimlər ki, başqa bir məqsəd güdür, sonradan çıxdı. Mənim mədəniyyət mərkəzində işlədiyim dövrdə rəhbəri etdiyim gənclər təşkilatının dövründə də bugün də müstəqil şəkildə təbii ki, mənim də müəyyən ideyalarım, müəyyən fikirlərim var ki, gənclərlə bağlı müəyyən işlər görmək lazımdır və bir təşkilat üzərində də işləyirəm. Yaxında yəqin ki, qarşınıza çıxacaq yeni bir təşkilatla. Və gənclərlə görüşlər keçiririk. Mənim vurğuladığı kimi biz nədənsə fəaliyyətimiz dövründə bir çoxlarımız fokuslaşmışdıq yalnız Marnioli-də. Amma Marnioli həqiqətən də Krumkarlin mərkəzidir, Azərbaycanların ən çox məskunlaşdığı regiondur. Burada inkişaf daha çoxdur. Amma siz çıxsanız regionlara görəcəksiniz ki, oradakı gənclərin həqiqətən də dəstəyə çox ehtiyacları var. Mən Bolnisi-dən, Qardabani-dən, Kaxeti zonasından, ümumiyyətlə, Azərbaycanlar harada yaşayır, oradakı tələbələrlə, gənclərlə müntəzəm şəkildə görüşlər keçirirəm. Artıq 300-ə yaxın gənclərlə belə həm qrup şəklində, həm də fərdi şəkildə söhbətlər etmişəm və inandırım sizə ki, bizim bu daxili qalmaqal onları heç ilgiləndirmir. O qədər problemlər var, o qədər təhsil sahəsində, o qədər ümumiyyətlə bizim mədəniyyətimiz sahəsində o qədər boşluqlar var və həmin gənclərdə o qədər perspektivli gənclər var, hasılar ki, həqiqətən də tam həvəslə, tam istəklə bu işlərə qoşulmaq istəyirlər, hətta təmənnasız şəkildə. O yüzden de mən düşünürəm ki, biz dirçəlməliyik. QHT sektoru Azərbaycanların işlətdiyi QHT sektoru dirçəlməlidir və biz həqiqətən də bir şeylər etməyə çalışmalıyıq, hamımız birləşərək. Və bilirsiniz, bir şey vurğuluyum. Mən bir şey sadəcə bildirmək istəyirəm ki, bizi əslində parçalayan bizim birliyimizin olmamasıdır. Bizim
sahəmiz ilə bir sahədir ki, burada konkurensiya deyilən bir anlayış olmamalıdır. Bu biznes deyil ki, sən daha çox pul qazanasan, mən daha az pul qazanam. Bu ictimai sektordur və hər bir təşkilatın aktiv fəaliyyəti olması, aktiv şəkildə çalışması ümumi cəmiyyət üçün faydalıdır və biz çalışmalıyıq ki, hər bir təşkilat güclü işləsin. Bəli, yəni hər bir təşkilatın özünə mən artırardım. Mən bir dənə söz əlavə edəcəm, amma izləyənlər də o qeydiyyətlər də inciməsinlər. Həqiqətən o könüllülük məsələsi doğrudan da o ki, maliyyə dayandı, qrant dayandı və fəaliyyətdə dayandı, inciməsinlər. Vətənpərvərlik yox oldu mu maliyyətsiz? Vətənpərvərlik hissi çox zəif olub, könüllülük ümumiyyətlə olmayıb, olsaydı zaten fəaliyyət göstərərdilər. Yəni, fakt belə deyək də, hər şey ortada. Sanki onların nəsələ marağı vardı. Bəli. İşləyirdilər. Bəli. Marağı yoxdur da, indi kənara çıxırlar. Bax, başa çıxdıq da, nə marağıymış o. Hə, bizim cəmiyyət, yenə də deyirəm, biz 2010-cu ildən ofisimiz var Tiflisdə. Yenə də ona baxma, heç tərəfdən bizim maddi dəstək yoxdur. Biz bunu davam edirik ofisimizə. Gündə ən əksi 10, 15, 20 adam gəlir, hansı ki, öz problemalı. Təkcə Gürcüstan vətəndaşlarıdır, elə Azərbaycan vətəndaşlarıdır. Tələbələr oxuyur. Buradan çox müqdər Azərbaycanlı vətəndaş tələbələr. Onların problemasıdır. Kimsinin nə bilim, nəsə də insan hüquqları tapdalanır. Kimsinin doğrudan da nəsə də cinayət törəyibdir. Onlar advokatdır, hüquqi dəstək, nəsə də eləyir. Mən əsas deyirəm, bunu deyəm ki, niyə Gürcüstanda Azərbaycanlar bu təşkilatlar zəifləndi? Biləsiniz nədir? Gürcüstanda Azərbaycanın diaspor qamidə tərəfindən layihələr var idi. Hansı ki, doğrudan da çox böyük inteqrasiyaya çox dəstək oldu. Deyək ki, mədəniyyət mərkəzinə ildə 300 mindən artıq euro dəstək olurdu gürcü dilini inkişaf etdirməkdən ötürü. Deyib bizə verirdilər. Yəni, dilim yoxsa ümumiyyətlə? Ümumi Gürcüstandan ötürü ildə 300 mindən artıq. Bunu açıqlamışdı bu rəqəmi müəllim? Bunu hamımız bilirik ki, hamımız da bilirik ki, o proyekt var idi, bilmirdiniz. Ondan səviyyədə yenə də ayrı sizə dəstək olurdu. Bəli, kongresə də ayrılırdı. Kongresin Tiflis şəhərində ən 2 etajda ofisi var idi. 45 minətən öz inventarı var idi, maşını var idi, hansı ki regionlara maşını verirdi. Gürcüstanda 12 Azərbaycanlı, bəli, müqayisə üçün. Bəli, olsun da, mən açıram, bunu çöylə də Marinolda deyirlər, yarım milyon pul gətirib, elə, mən ondan qorxmuram. Mən audit gəldi, hökumət auditi, hələm 8 mində kongresə Əli Babayımın borcu var, bunu deməyərik ki, özə tapşırmışam bunu hamısını. Dövlət komitəsində də. Biz orada qazet bıraxırdık, çox vacib rol oynurdu bu qazet Gürcü-Azərbaycan dilində, Gürcüstan-Azərbaycanları. İndi bu səhkə internet zat çıxıbdı, amma elə kəndlər var, elə region var, bax seçki prosesi gedir, heç namizətləri də tanımır. Kimsə deyir, Saqaşuliyimi seçirlər. Bax, belə vəziyyətlərdir xalq. Amma bizim qazet hər ay biz bıraxırdık 1000-2000 qazet bıraxırdık. Qazeti kendi vermirik. O qazet gedirdi kəndə, oca kənddə paylanırdı, 10 qazet də gedəndi o kəndə, o qazet oca bütün kənd örgənirdi ki, Gürcüstanda, Azərbaycanda təzə nə qanunlar çıxırdı, biz o qanunları gürcü dilinə çöyürülüb verirdik. Özgə-özgə proseslərdə bu qazet böyük rol olunur. Bu qazet bağlandı. Bundan səviyyədə, gəy açıq-açıq deyək də, 8-dən artıq Gürcüstanda qazet bıraxılırdı. Saytlar var idi. Nəlim, internet televiziyalar vardı. Hamısı mali dəstəkdən ötürü ona görə də bağlandı. Bu da Gürcüstanda bugünkü inteqrasiyada çox böyük. Deyirik, belədir, belə inteqrasiya, yenə də deyirəm. Amma bu saçca yerlərdə, Marinoldan səviyyə, Tiflisdən səviyyə, regionlar bütün bez informasiyadır.
informasiya yoxdur. Sizə indi televiziyanızda Allah kömək olsun, təbrik edirəm, gənə də deyirəm, keçəcək bütün Gürcüstan, internet harada var, orada baxacaqlar. Əlbəttə ki, insanlara çox böyük informasiya, böyük dəstək olacaq. Ona görə də bu səfirlik tərəfindən, diaspor komitəsi tərəfindən, o grantla məşğul olan insanlar da gərək bunu formal gedib hastada, məktəbdə bir nəsədə keçirib o qrandı cibinə qoyanlar da var, eləsilər də var. Hansılar ki, bütün gürcü dilini öyrədirlər. İndi də reklama verirlər, bax biz o məktəbdə trening keçirdik, bunu elədik, bunu elədik, onun üçün də. Yox, qardaş, xalqın özünün marağı ki, var. Kim bu səhçə, mən Tiflisdə görüşürük biz Azərbaycan tələbələrlə. İrğançay kimi kənddən bu səhçə 5-dən artıq Gürcü Universitetlərinin, Cavaxşül də, İlyada, Özgözgən Universitetlər bu səhçə tələbələr oxuyur. Özü də Gürcü dilində çox yaxşı potensialı olan uşaqlar var. Mənim əsas məsləhətim odur ki, biz bu köhnə nəsli də, demək biz orta nəsli sayılır, Gürcü dilini bilməyənlər, bu cəmiyyətdə zəifləniblər onlar, mən deyərdim. Onun üçün ki, hökumət dəyişirilir, bunlar da dəyişirilir, sıraz o hökumətin papağını giyinir. Bu hökumət getdi, onun papağını getdi, vəzifəyi əlindən buraxmaq istəmirlər. Elə də yeri həkimiyyətdə, elə də məktəblərdə. Siz baxın, görün, 20-dən artıq məktəb direktoru bu səhçə İspaniyaş abiyazındır da, demək ki, belə fəaliyyət görkəcək. Qoymurlar ki, gənc, o kənddə gənc, elə də rayondan geçsin, hasta da gürcü dillə bilmiş, savatlı, inteqrasiya olmuş gəncə yol vermirlər. Elə də deyərdim ki, təhsil şöbələrində də, rayonlarda gənclərə imkan vermirlər ki, geçsinlər doğrudan da öz gənclik potensialını öz millətinə nəsə də hörmət eləsin. Bu yoxdur. Bu problemlər çoxdur. Ona görə də qeyr-hökumət təşkilatı, qeyr-hökumət təşkilatı ondan ötürü yaranıb ki, gərək kontrol elə. Bax, siz baxın, görün ki, bugünkü hakimiyyətdə 15 dənə Saqaşvilinin vaxtında yaradan şeydir, qeyr-hökumət təşkilatdır. Bu səhçə hər yerə əlləri çatır. Çıxırlar, deyirlər. Amma bizim görürsən qeyr-hökumət təşkilatları pasivdir. Çıxıb ictimaiyyətə sözlərini də deyəmirlər. Təkcə, hə, bağışda məni yığılırlar bir yerə, nəsə də xaricdən gəlib kimsə də görüşdülər. Oradan çıxandan sonra yadlarına çıxırlar ki, onların peçəti işləyən budur. Amma əsas qeyri-hökumət təşkilatların əsas vəzifəsi odur ki, yerli həkimiyyətdə, marneol götürəndə, elə də Tiflisdə olsun, hər bir şey, biz bunu izah edirik. Bu yaxınlarda biz İndi press konferensiya keçirdik, mədəniyyətimiz, təhsilimiz nə gündədir? Torpaq probleması niyə bu səhçədə gənə belədir? Nəlim Özgözgər, insan hüquqları, bunlar çox ciddi məsələdir. Çox bizim gənclər bu səhçə, bax, yolları azıbdır, tələbələr də, elə də kazinolara, nəlim Özgözgər barlarda gedib şey olurlar. İndi bax, bu yaxınlarda marinolu da, kazinoda olan hadisədə 5-6 cavan 8-9 il gənc bu səhçə türmədə oturur, nədən ötürür? Onları vaxtında kontrol eləmədilər ki, o tələbə gedib oxumağa gəlib, valideyn elə bilir ki, Tiflisdə oxuyor, amma valideyn verən pulu da kazinoda şeylə, ondan sonra ya uğruq eləyir, ya xaziyyəkəni televizoruna aparır, onu şeyə qoyur. Bax, belə hadisələr bizə çox şeylər. Ona görə də, bəli, biz baxanda qeyr-hökumət təşkilatı, bu qeyr-hökumət təşkilatının bugün Gürcüstanda böyük statusu var. Bu statusdan gərək biz hər tərəfli, biz öz işimizdə gərək görkəcək ki, doğrudan da biz varıq. Amma bir gün biz görünmürük Gürcüstanda. Çox sağ olun, müəllim. Gözəl fikirləriniz oldu. Təşəkkür edirik. Yekun olaraq istəmirəm çox vaxtınızı alam və verilişimizin də lakonik olmağını istəyirəm. Ümumiyyətlə, bugünkü günü QHT-lərin fəaliyyət göstərə bilməməsi və maddi sıxıntılarının olması nəyə görədir və niyə biz, belə deyək, hansı, niyə yox, belə deyim də,
qeydlər necə fəaliyyət göstərməlidir? Maliyyələrini hardan almalıdırlar? Yəni bu sistem var mı ümumiyyətlə? Və sizin düşüncəniz nədir? Bax bunu istəyərdim tamaşaçılarımız da bilir. Mən Azərbaycanda qeyri-hökumət təşkilatların öz prezidentin yanında o bizə deyir ki, biz xariclə məşğul deyirik. Mən bunu istəyirəm, açam, kim bilir. Oradakı da qeyri-hökumət təşkilatları da adlarını beynəlxalq olurlar. Orada pul götürürlər, ondan sonra qaçırlar ya Gürcistana, ya şeyə, Əli Babayev, ya Nərgiz xanım, ya kimsə də. Burada yığıltı olsun, reklam eləyirlər ki, biz Gürcistanda bu tədbiri keçirdik. Başa düşürəm, onlar özlərinə reklam eləyir. Amma Azərbaycan Diaspor Komitəsi və özgə təşkilatlar da gərək fikir eləsin ki, Gürcistanda doğrudan 300 mindən artıq soydaşlar yaşayır. Burada bizim ciddi problemimiz var. Dil probleması bizdə var, mədəniyyət probleması bizdə var. İnsan hüquqları o boyda demirəm ki, irəlidə olan kimi yox. Bizdə maddi dəstək vacib lazımdır. Onların eksperimentləri bu gün buramıza yığılıbdır. Başa düşürsəm. Gəlirlər burada görüş keçirirlər. Elə deputatları, elə hökumət adamları. Gəlirlər, keçirirlər, söhbət edirlər, gedirlər, fikirə gedirlər. Tələsikdə lazımdır, doğrudan da, bax, sizi kimi televiziya, niyə olmasın Tiflisdə? Azərbaycanın müxalifəti meydan TV-dəsi iştirak edir, görürsən nələr elə. Amma Tiflis şəhərində bir dənə televiziyamız yoxdur. Bir dənə normal saytımız yoxdur. Bir dənə Tiflisdə Azərbaycan evimiz yoxdur. Hariyə, orada muzey var. Dəyək, Rəşid Bey bu şeydir, Axundov muzeyumdur, Nərmanov muzeyumdur. Onların nə spesifikası var? Gürcistanda Tiflis həməşə olub Qafqasın mərkəzi. Gərək Tiflisdə gərək elə mərkəz olur. Necə dəyək, Yahudularım var, necə ermənilər bu yaxınında bilirsiniz ki, onlar çox böyük inşaf elədilər. Həm öyləri, həm teatrlar, həm mədəniyyət mərkəzləri çox inşaf elədilər. Onlar hardan maliyyələr? Rusların da var, Ukraynaların var. Bu təşkilatları necə maliyyələr? Hamısı diaspor tərəfindən. Yəni ermənistlərin diaspor? Bəli. Ermənilərin, üzr istəyirəm, ermənilərin diasporası bilirsiniz ki, neçə əsrlər boyu var. Onlar həmişə pərakəndə yaşayan xalq olublar və onların diaspor rəhbərləri var, biznesmenlər, asılar ki, dünyaya səpələnib və dünyadakı bütün erməni diasporana onlar özləri maliyyə dəstəyə ayrılır. Hətta Ermənistan hökumətinin özü də bilirsiniz ki, büdcəsi çox böyük olmayan bir ölkədir. Bəli, iqtisadiyyatı zəif olan ölkədir. Hətta xaricdə yaşayan erməni diasporası öz ölkələrinə də müəyyən şəkildə... Bəli, onlar... Belə çıxır ki, bizim özümüzün, millətimizin özündə də milli ruh çox. Bu yaxınlarda mənə bir sual verdi. Bu yaxınlarda mənə bir sual verdilər Bakıdə. Orada biznesmenlər var, onunla bir 200-300-dən artıq Gürcistanda bu fəaliyyət götürən var Azərbaycan şirkətlər. Soqardan Saviya. Biri desin ki, Hassada təşkilata dəstək olub. Hassada da dəstək olur. Nəinki dəstək, heç işçi bilə getmirlər özü. Az Gürcistanda mən neçəsinə müraciət eləmişəm ki, bax bu boyda tikinti şirkətdir, bu boyda budur. Bu xalqısa da bizim dəyək traktorist lazımdır, dəyək şofer lazımdır, fəhlə lazımdır, nəsə də briqada lazımdır. Siz bizə deyin, biz Azərbaycanları sadaqlıdır, dəyək özgə-özgə kəndlərdə doğrudan da çox yaxşı gənclər var, hansı bu tikilişə zədən çox belə aktivdir. Gəl, biz bunları gəldi deyib oraya. Hey, baxarıq, bir də görürsən, görürsən ki, özgə o tərəfdən gələn adamları gətirib işlədirlər. Demək olur ki, bizə deyirlər, ərkin Azərbaycanları çox olmaz. Nə tör çox olmaz? Niyə işləməsin Azərbaycan? Azərbaycanlar da Gürcü vətəndaşıdır. Bugün gedinən Sadaqlıya, gedinən hər bir kəndə getsən, kəndin ortasında durublar, nərd oynurlar, nəsə də domino oynur, işsiz. Bax, onları işinə təmin eləmək. Torpaqları yoxdur işlədələr, getsinlər
özgə-özgə şirkətdə işləyirlər. Onu gərək həlbət ki, buradakı Azərbaycanın səfiri idi. Gərək hökumət oradan da gərək nəsə də Azərbaycanlara gərək. İkinci də bu Azərbaycan şirkətləri. Onların da Azərbaycanlı, Azərbaycanlı vicdanlı gərək ola ki, doğrudan da görsün ki, bu boyda Azərbaycanlı işsizdir. Bunları işlə təmin eləsinlər da. Buna da gərək biz kontrol eləyək, biz gərək tələb eləyək o təşkilatları. Lazım olsa onların təşkilatının fəaliyyətini də gərək öyrənməyə bizim imkanımızdır. Budur qeyri hökumətdəsin. Bəli. Biz bununla məşğul oluruz, gənə də müşkül olacaq. Nə bilim mən o şirkətlər filan, bunlar yəni mütəmadi ictimaiyyətdədirlər da çəkilməlidir ki, onlar da bilsinlər ki, yəni belə bir şeyləri etməlidirlər əslində. Bəli, bəli. Sizdən istəyərdim. Sizcə QHT-lər necə maliyyələşməlidir? Necə fəaliyyət göstərməlidirlər? Mən vurğuladığım kimi iki yerə böləkdə, yəni fərqləndirmirəm, parçalamıram, sadəcə fəaliyyət istiqamətini götürəndə daxili problemlərlə məşğul olan layihələr və bir təşkilat daxili problemlə də məşğul ola bilər, milli məsələlərlə də məşğul ola bilər və s. Mənim düşüncəm budur ki, bizim daxili problemlərimiz var, aslında ki, başqa bir ölkənin marağı yoxdur bu problemləri həll etməkdə. Və yaxud da var, sadəcə məcbur deyil buna. Məsələn, inteqrasiya məsələsində və yaxud da daxili regionların problemi istiqamətində nədən biz yerli hakimiyyətə mi, öz ölkəmizin müəyyən nazirliklərinə müraciət etmirik və qarşılığında da belə bir sual çıxır. Gürcüstanda ümumiyyətlə QHT sektoruna və gənclər sektoruna qrantların ayrılması dövlət tərəfindən dəstək vacibdir. Bu bir mənim müəyyən layihələrim olub Gənclər Nazirliyindən, Gənclər Fondundan. Hal-hazırda mən bildiyimə görə onların fəaliyyəti dayandırılıb. Yəni, həqiqətən ehtiyac var. Əli mənim gözəl vurğuladı ki, Azərbaycanda məsələn qonşu ölkələr götürəndə, Azərbaycanda Gənclər Fondu var, QHT-yə Dəstək Şurası Fondu var, Mətbuata Dəstək Şurası Fondu var. Yəni, bu cür fondların yaradılması və kiçik qrantların ölkədə ayrılması çox gözəl olardı. Və biz də müəyyən daxili problemlərimiz ilə bağlı öz ölkəmizə müraciət edərdik. Həqiqətən də ölkənin də marağındadır, hakimiyyətin də gördüyü işlər göz önündədir ki, yəni hakimiyyətin də marağındadır ki, öz vətəndaşlarının problemləri müəyyən şəkildə həll olunsun və bunun üçün QHT sektoru müəyyən səylər göstərsin. Lakin və təbii ki, elə bir layihələr var, arada ki, xarici fondlara da müraciət edə bilərik, bu Avropa inteqrasiyasına bağlıdır, insan haqlarına bağlıdır və s. və əlaxır. Lakin Azərbaycançılıqla məşğul olan layihələr var, təşkilatlar var. Aslında ki, yəni bu danılmaz bir faktdır ki, Azərbaycançılığın təbliğatı, Azərbaycan mədəniyyətinin həqiqətlərinin və Azərbaycanları narahat edilən müəyyən problemlərin həlli istiqamətində təbii ki, Azərbaycan dövlətindən biz müəyyən yəni dəstək gözləyirik. İstər diaspora komitəsi olsun, istər müəyyən fondlar olsun. Təbii ki, biz haqlı yerə onlara müraciət edirik ki, bu istiqamətdə Gürcüstanda hər hansı bir şəkildə adımlar atılsın. Bağışda, Emin, söz, mən bu sözü ürəyimdə də onu deməsəm olmaz. Biz Azərbaycana əlimizi uzadırıq ya. Onun üçün kim bilirik ki, biz Azərbaycan rəhbər tərəfindən Gürcüstana böyük dəstək var. Bu boyda Sokar kompaniyası bizə hər tərəfli dəstək olur. Ondan sonra da Gürcüstanın hökumət özgözgə şeylərə də dəstək olur Sokar. Təkə bizdir. Bax, məndən ötürü çox deyirlər ki, nə işi, bax, belə oraya gedəndə bizi qapılar bağlıdır. Da, açıq deyim ki, gör, olur, 3 gün, 4 gün oturursan kimisə də kinə onun qapısında qəbul eləmir. Mən mətə qalmışam bugün Gürcüstanda Azərbaycanların təşkilatları, Azərbaycanlı olan mövqəli insanlar. Nə tör dəstək olur İranla buraya? Nə tör dəstək olur Türkiyədə Azərbaycanlara? Niyə Azərbaycandan biz görkəzməyik? Biz Azərbaycanlı mövqəli insanlara dəstək yoxdur. Amma o Azərbaycanlı hansı ki, İran
bizim qonşu ölkə gəlib bura təbliğat aparır ki, siz Azərbaycanlı yox, siz İranın diasporunun nümayəndəsisiniz. Biz sizə dəstək olur, görürsünüz da burada hər tərəfli onlara maddi dəstək olur. Buradan avtobusla pulsuz aparırlar İrana ziyarətə. Bəli, bəli, elə də, elə də var, elə də var, elə də var. Düzün deyək, elə, elə də var. Elə də Türkiyənin özündən. Özgözgə qruplar, özgözgə, deyək, hökumət qrupu deyək, əmək özgözgə qruplar burada yaradır öz, demək ki, layihələrini burada həyata keçirir. Ona görə də biz Azərbaycana müraciət edirik, çünki Azərbaycan, biz Azərbaycan Gürcüstan münasibətinə canımızı qoymuşuq. Biz bunu hər bir şey edirik ki, bu iki ölkə arasında biz körpə olaq, qeyri-hökumət təşkilatlar. Mən onlara demişəm də, Əli Babayevin cəmiyyəti fəaliyyət görkəzir. Nə ilə məşğuldur? Doğrudan da görürsünüz ki, məşğuldur, nəsə də layihələr həyata keçirir, aktivdir. Onu kim də fəaliyyət görkəzmir, siz ondan... Hər şey göz önündədir. Hə, gözlə bilir də ki, mən ona görə də... Mən siz aktiv olduğunuz üçün sizlərdə... Yox, mən gənə də deyirəm, mən... Üzr istəyirəm, Azərbaycan dəstək olacaq, Türkiyə dəstək olacaq, hara dəstək olacaq, buna baxma. Biz öz prinsipimiz var, mövqeyimizi dəyişmirik, Tiflisdə ofisimiz də olacaq, Gürcüstanda yaşayan Azərbaycanların dili, mədəniyyəti, tarixi abidələri və gələcək inkişafından ötürü, onların hüquqlarından ötürü biz mübarizə aparmışıq. Hüca 25 ildir, 25 ildir, gənə də davam edəcək nə ki imkanımız var. Yekun olaraq, müəllim, sizin də fikrinizi alaq. Deməli, qısaca onu deyim ki, qeyri-hökumət təşkilatı arının fəaliyyəti, ümumiyyətcə inkişafı üçün ilk öncə bəli, inisiativa lazımdır, təşəbbüs lazımdır, könüllülük və s. Amma təşkilatın inkişaf eləməsi üçün maddiyyatı əlbəttə ki, çox vacibdir. Və buna görə də mən düşünürəm ki, ilk növbədə peşəkarlığı artırmaq lazımdır. Bir, qeyri-hökumət təşkilatında olan insan o qeyri-hökumət təşkilatının strukturu, fəaliyyəti və necə yəni işlər necə görüləsidir, yəni bu haqqında tam məlumatı olasıdır, dərk eləməlidir, qeyri-hökumət təşkilatı nədir. İkinci olaraq, belə deyim də, Gürcüstanda qrantlar çoxdur. Təşkilatın fəaliyyətini təmin etmək üçün, problemlərlə məşğul olmaq üçün, məqsədə doğru getmək üçün hökumət lazımdır. Peşəkarlıq daha çox olsa, bu digər çox fondlar var ki, onlarla əməkdaşlıqlara ehtiyac var və bunlar bu gün Gürcüstanda bir çox təşkilatlar bu formada fəaliyyət göstərirlər. Sadəcə, bu gün gəlin baxaq ki, bizim QMO Kartliya beynəlxalq təşkilatlardan layihələr demək olar ki, çox az gəlir, cüzi saydadır. İkinci, qeyri-hökumət təşkilatlarında, sektorunda belə bir şey var. Son vaxtlar gənclər var ki, hansı ki, yeni təşkilatlar qururlar, fəaliyyətlər və bu gənclərdə də yenə təşəbbüs var, həvəs var, amma peşəkarlıq aşağıdır və bunlara dəstək olmaq lazımdır. Və bundan ötürü bildiyiniz kimi yeni təşkilatlar böyük qrantlar udmaq və yaxud fəaliyyətlərini belə deyim, böyük layihələr eləmək birdən-birə alınmır, çətindir. Ona görə mən səsləyirəm. Bağışda o qrantları başında duran adamlar var, həm ekspertlər, həm özləri udurlar. Necə seçki komissiyada? Bəli, bəli, vardır. Var, açıq-açıq da, o təşkilatlar. Hə. Onlar qoymaz ki, deyək, Marinolda sənin təşkilatın nəsə doğruyur. Onun üçün onlar oradan kadrovi sistemə yaradıb orada. Peşəkarlıq aşağıdır biraz, onu deyim ki, yəni dediyim ki, bir də yerli hakimiyyət. Yerli hakimiyyət bir çox dövlətlərdə, inkişaf eləmiş dövlətlərdə və s. QHT sektorundan yaxın əməkdaşlıq edirlər. Halbuki bizdə bu çox zəifdir və qeyri-hökumət təşkilatlarına əməkdaşlıq, hardasa dəstək, yəni buna ehtiyac vardır. Çünki həm dediyimiz kimi birbaşa dövlətin özündən maliyyələşən bir, belə deyim,
təşkilat artıq onun məqsədlərinə uyğun hərəkət edir. Onu ikinci tərəfdən yerli təşkilatlarla belə deyim, munisipalitet yerdə olan problemləri daha yaxşı dərk edir və bir-birinin arasında bir həm kommunikasiya güclənir, eyni zamanda əməkdaşlıq və problemlərin həlli də daha belə deyim, effektiv olur. Buna ehtiyac bir gün çoxdur və düşünürəm ki, yenə də o gənclərə, yeni təşkilatlara dəstək lazımdır ki, bu yaranmış təşkilatlar da sonra hamısı kağız üzərində qalmasın. Çox sağ olun. Mən sizin hər birinizə təşəkkür edirəm. Vaxtlardır. Bir nəsə sözünüz var. Sadəcə bir şey ayırmaq istəyirəm və QHT rəhbərlərinə də bir balaca, yəni, bilmirəm, ixtiyarım var mı buna. Gəlin bu tədbirçilikdən çıxaq. Gəlin həqiqətən də oturaq, harada nə problem var. İstər gənclərlə bağlı olsun, istər böyüklərlə bağlı olsun və artıq başlayaq real fəaliyyətə, real işlərə. Çünki həqiqətən İnkişaf, də boşluq çoxdur, inkişafa doğru. Bu tədbirçilik, tədbir də lazımdır yer gələndə, bəli. Amma yəni eyni adamları yığıb eyni məkanlarda, yəni bundan artıq bu dövrü biz keçdik. Gəlin artıq real işlərə əl ataq və mən inanıram ki, ilə birə QHT-lər maliyyə problemi və s. və ilaxır. Bu əsas olmamalıdır, əsas olmalıdır ki, insanın içindən gəlsin, ürəyimizdən gəlsin və ürəyindən gələn insanlara, əsl vətənpərvər insanlar görünməlidir və onlara həqiqətən dəyər verilməlidir. Çox sağ olun. Biz də düşünürük ki, yaşadığımız ölkədə həqiqətən QHT sayəsində gələcəkdə doğrudan da onların istədiyimiz fəaliyyətini görə biləcəyik. Biz də bunu gözləyirik və mütəmadi olaraq biz də televiziyamızda, bu proqramlarda, bu mövzularda belə deyək, məsələləri müzakirə etməyə hazırıq ki, nəsə bir canlanma olsun, doğrudan nəsə bir istiqamət göstərə bilək. İnşallah ki, yəni bir şeylər alınacaqdır. Biz sizə təşəkkür edirik, qonağımız olduğunuz üçün əziyyət çəkib gəlmişsiniz, hər birinizə təşəkkür edirik. Dəyərli tamaşaçılarımız, sizlərə də biz təşəkkür edirik ki, vaxt ayırdınız, bizi izlədiniz. Növbəti həftədə növbəti bir verilişimizlə və başqa bir mövzu ilə sizlərlə görüşmək ümidi ilə sağ olun, salamat qalın.